Dağlıq Qarabağdakı vəziyyət Ermənistan üçün olduqca arzu olunmaz ssenari üzrə inkişaf edir. İrəvanın bütün əməliyyatlar planı uğursuz oldu. Azərbaycan təşəbbüsü öz üzərinə götürdü və sentyabrın 27-sindən etibarən onu əlində saxlayır. Bu, Ermənistan üçün tamamilə fəlakətlə nəticələnə bilər. Bu sözləri Rusiyalı hərbi analitik Pavel Feigenhauer Ermənistan nəşrinə müsahibəsində deyib. Onun sözlərinə görə yaxın zamanlarda Azərbaycan ordusu Laçını azad edəcək. Stat. Demək olar ki, bu yaxın bir neçə saatın işidir. Azərbaycan silahlı qüvvələri artıq Laçına yaxınlaşıb. Erməni silahlı qüvvələri hələ də Ağdamın mərkəzi istiqaməti Xankəndidədir. Lakin bu heç nə demək deyil, çünki Azərbaycan ordusu bütün sahələrdə seçilir. Statın sonu. Rusiyanın bu məsələdəki mövqeyindən danışan hərbi analitik Moskvanın Ermənistana bunu açıq şəkildə söylədiyini də vurğulayıb. O bildirib: "Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı öhdəlikləri Qarabağa heç bir şəkildə şamil edilmir. Rusiya bu münaqişəyə heç bir halda müdaxilə etməyəcək. Cəbhə xəttindəki uğursuzluqlar və Rusiyanın reaksiyası səbəbindən İrəvanda çaxnaşma yarana bilər. Paşinyan da əllərini üzəcək, çünki Azərbaycan başqa səviyyədə yeni müharibə aparır. İndi Paşinyanın baş qərargahının məşğul olduğu yeganə məsələ Rusiyanın öz siyasətini köklü şəkildə dəyişməsini təmin etmək üçün Türk işğalına nail olmağın yollarını axtarmaqdır." Statın sonu. Əziz izləyicilər, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.